Məndən tez-tez kəniz məsələsi barədə video hazırlamağımı rica edirdilər. Bu videoda qul, kəniz, quldarlıq məsələlərini xülasə izah verməyə çalışacağım. Bəhsə başlamamışdan öncə qeyd etmək lazımdır ki, quldarlıq İslamın icad etdiyi bir şey deyil. İslamdan öncə də olmuşdur, sonra da. Bir sözlə, dünyanın hər yanında bu dövr hökm sürürdü. Qulların durumu və vəziyyəti nəinki ağır idi, hətta insan yerinə belə qoyulmurdular. Heç bir haqları da olmurdu. Mövzu kənizdən düşmüşkən, terminoloji olaraq kəniz, müsəlmanlarla kafirlərin arasında baş verən döyüşdə əsir tutulan qadınlar və qızlar idi. Lüğətdə kəniz xidmətçi, sahibi olan qul qadın mənalarında da işlənib. Ərəbcə cariyədir. Quldarlıq dövründə qul və ya kölə o adama deyilirdi ki, onun bütün ixtiyarı başqasının əlində olurdu. Onu alıb sata bilirdilər. Habelə sahibi onunla istədiyini edə bilirdi. İslam zühur etdikdən sonra bu məsələni kökdən dağıtmadı. Çünki buna zaman lazım idi. Zaten sahibkarlar şikayət edirdilər ki, bu din bizə qullarımızla eyni səviyyədə olmağı təbliğ edir. Habelə tarix boyu baş verən qul üsyanları nəticəsiz qalırdı. Çünki qul azad olmaqdan daha çox öz qullarının olmasını arzu edirdi. İslam dini buna dair mərhələli proqram hazır etməli, cəmiyyətdə hər iki sinifin reabilitasiyasını icra etməli idi. Belə də etdi. Yenə qayıdaq kəniz məsələsinə. Quranın bəzi ayələrində, habelə rəvayətlərdə kənizlərdən və onlarla əlaqədar məsələlərdən söz açılıb. Bu o deməkdir ki, bu məsələ həm Peyğəmbərin dövründə, həm də İslamın başlanğıcında aktual məsələlərdən sayılırdı. İslam dini zühur etdikdən sonra kəniz məsələsini də islah etməyə başladı. Bəqərə surəsinin 221-ci ayəsində deyilib ki, imanlı kəniz azad müşrik qadından üstündür. Bununla Allah qatında imanın daha üstün olduğu vurğulandı. Peyğəmbərimizdən nəql olunub ki, kimsə müsəlman kişini və ya qadını azad etsə, Allah onun bədənini qiyamətin odundan azad edər. Bunun kimi yüzlərlə hədis vardır ki, qulun azad edilməsinə təşviq edir. Siz hədis mənbələrində qul əldə etməyin savabı və buna təşviqə dair göstərişlər tapa bilərsinizmi? İslamda qulların alqı-satqısı ən mənfur müamilələrdən biridir. Peyğəmbər buyurub, ən pis adam insanları satan kəsdir. Bu cür çox sayda hədislər var ki, qulların alqı-satqısı məzəmmət olunub. Həmçinin Buxarıda belə bir hədis nəql olunub ki, Peyğəmbər buyurub, kənizlərinizə mənim kənizim deməyin, onları qızım çağırın. Bu kimi hədislərdə şəxsiyyət faktoru önə çəkilir. Şeyx Mufid qeyd edib ki, Şiyə imamlarından 7-sinin anası kəniz olmuşdur. Bu isə o deməkdir ki, bir kəniz ilahi höccətin xanımı da, anası da ola bilər. Şiyə fiqhi kitablarında, məsələn Vəsailü Şiyə kitabında Kitabul İtq babı var. Mürtəzi Mütəhərri qeyd edib ki, fəqihlər İslamın hədəfinin itq, yəni azadlıq olduğunu, riq, yəni köləlik olmadığını nəzərə alaraq bu mətləbi fiqh elmində Kitabul İtq babı altında müzakirə ediblər. İslam toplumuna kənizlər iki yolla daxil olurdular. Döyüş meydanında iştirak edib əsir düşənlər və digərləri müsəlman olmayan toplumda daha öncə əsir düşmüş və daha sonra qul kimi satılaraq İslam cəmiyyəsinə daxil olanlar. Ənfal surəsinin 67-ci ayəsinə əsasən əsir götürməyə müsəlmanlarla kafirlərin arasındakı döyüş başa çatdıqdan sonra icazə verilir. İslam tarixinə baxdıqda görərik ki, qul kimi əsir düşənlər, sonralar fidiyə ödənilər və ya müxtəlif bəhanələrlə daha sonra azad edilirdi. Həmçinin Peyğəmbər hicrət edib Mədinədə qalarkən, müşrik sahiblərinin əlindən çox sayda kişi və qadın qullar Peyğəmbərin yanına qaçıb gəlirdi. Bu təqdirdə həmin kəs azad hesab edilirdi və onun əvəzi öz sahibinə ödənilirdi. Bəzi sahibkarlar öz kənizlərini zinaya vadar edir və bunun muzdunu öz ciblərinə qoyurdular. Nur surəsinin 33-cü ayəsi bu əməli qadağan etdi. Kənizlərin cinsi istismar olunmasının qarşısını aldı. Bundan əlavə, sahibkarların öz kənizindən cinsi məqsədlər üçün istifadə etməsini bir sıra qanun, şərt,
ədəb, hüquq və əxlaq çərçivəsinə saldı. İslam fikrində kənizlərə və ümmü vələd deyilən övlad analarına məxsus hökmlər də var. Məsələn, əgər ağa ilə kənizin cinsi münasibətindən övlad dünyaya gəlsəydi, bu uşaq qul və ya kəniz yox, azad hesab olunurdu. Övlad dünyaya gətirən kənizi satmaq və ya onu bağışlamaq caiz deyildi. Övlad anası olan kəniz öz sahibi öldüyüdən sonra öz övladının irs payından azad ola bilirdi. Ümmü vələd öz sahibindən birbaşa irs apara bilməsə də, sahibi ona öz malından vəsiyyət edə bilərdi. Bundan əlavə, İslam dini qulların azadlığı üçün proqram da tənzim etdi ki, buna uyğun olaraq tədricən azad olurdular. Məsələn, müxtəlif kəffarələrə qul azad etməyin şərt kəsilməsi bu işə nə qədər dəstək verirdi. Kənizlər barədə irad kimi əsasən iki ayə gətirilir. Birincisi, Əhzab surəsinin 59-cu ayəsidir. Sual yaranır ki, hicab azad qadınlara vacib idi, kənizlərə yox. Hicab barədə ayrıca video hazırlayacağım. Hicab təkcə baş bağlamaq deyil ki, geniş məfhumdur. Bu ayə barəsində alimlər arasında fərqli görüşlər var. Ayədəki bu, onların tanınması və onlara əziyyət verilməməsi üçün daha münasibdir. Hissəsi ilə əlaqədar əsasən iki təfsir irəli sürülmüşdür. Birinci təfsir budur ki, örtük vasitəsilə qadınların azad və ya kəniz olmaları məlum olsun. İkinci təfsir budur ki, örtünməklə qadının namuslu hicab əhli olduğu məlum olurdu. Fasik kişilər örtülü qadın gördükdə bilirdilər ki, bu qadınla gərək işləri olmasın. Onlardan əl çəkirdilər. Əllamə Təbətəbai, Murtəza Mütəhhəri, Məkarim Şirazi kimi alimlər bu nəzəri qəbul edirlər. Peyğəmbərin dövründə qadınlar cəmat namazı üçün məscidə gəlirdilər. Bir sıra gənclər isə onların yollarının üstündə oturur, sataşırdılar. Habelə əvvəllər kəniz sahibləri kənizləri cinsi istismara sövq edirdilər. Yəni, kəniz faktorunun reputasiyası pis idi. Daha sonra ayə nazil oldu və bunu qadağan etdi. Hər bir halda ayə əsasən hicab kənizə vacib deyildi. Çünki kəniz həm də xidmətçilik edirdi. Lakin vacib olmasa da qadağan deyildi. Tədricən məsələ azad və quldan mömin və təqvalı qadın mərhələsinə keçirdi. Burada isə örtüyün fəlsəfəsi mənimsənilirdi. Digər ayə Nisa surəsinin 24-cü ayəsidir. Ayənin məzmunu budur ki, sahib olduğunuz cariyələr istisna olmaqla ərli qadınlarla izdivac haramdır. İrad bildirirlər ki, onda müsəlman döyüşdə özgə qadınlarına təcavüz edə bilərmi? Yaxud kiminsə xanımını öz ixtiyarına sala bilərmi? Xeyr, bu iftiradır. Birincisi, təkcə ərli müsəlman xanım yox, istənilən məzhəb və din nümayəndəsi olan ərli qadınla münasibət qurmaq haramdır. Burada məsələ o dövrdə döyüş əsnasında əsir düşən qeyri-müsəlman qadınlardan gedir. İslam onların əsirliyini təlaq dərəcəsində görürdü. Yəni, iddəsi tamam olduqdan sonra istədiyi adamla ailə qura bilərdi. Ya da kəniz kimi qala bilərdi. Bir sözlə, əsir düşməsi ilə əri ilə əlaqəsi kesilirdi. Bir növ əsir düşmüş qadın müsəlman olduğu təqdirdə onun əri kafir olmaqda qalırdısa, onların nikah əlaqəsi kəsilirdi. Bu bir növ təlaq sayılırdı. Yoxsa İslam icazə vermir ki, başqa dindən olsa belə cəmatın xanımına istədiyini edəsən. Həm də dəfələrlə buyurulub ki, müharibə şəraitində dinc yaşlılara, qadınlara, uşaqlara, hətta ağaclara belə döyüş açmaq olmaz. Bu hökmün indiki dövrdə işləy olub-olmamasına gəlincə, məşhur fikir budur ki, müasir dünyada hökm sürən beynəlxalq, qanunlar, konvensiyalar vardır ki, hətta İslam ölkələri belə bunlara əməl etməkdədilər.